Damla Meşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 58, Sual 6. Bu sualımız şifreli əməllər mövzusuna aiddir. Bizə bir ədəd çıxma, bir ədəd toplama əməli verilmişdir. Əvvəlcə çıxma əməlimizi yerinə yetirib, şəkillərin ifadə etdiyi ədədləri tapaq. Daha sonra tapdığımız ədədləri kənardakı toplama əməlində şəkillərin yerinə müvafiq olaraq qoyub, sualın nəyə bərabər olduğunu müəyyən edək. Biz bilirik ki, istənilən əməli yerinə yetirərkən təklik mərtəbə vahidlərindən başlamaq lazımdır. Hansı ədəddən 2 çıxsaq, fərqi də 2 alınar. 4 çıx 2 bərabərdir 2-yə. 7 çıx 4 bərabərdir 3-ə. Deməli, ilk şəklimiz 4-ü, ikinci şəklimiz 3-ü ifadə edir. Şəkillərin yerinə ədədləri yerləşdirib, əməlimizi yerinə yetirək. 4 üstə gəl 3 bərabərdir 7. Deməli, sual bərabərdir 7-yə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.